Ah. Senden bir söz soruşmaz. Sen hastalananda ne yedirsen? Hı? Sen hastalananda ne yedirsen? Bak, mən qrip olanda, qrip olanda. Pivi kirəm, pivə. Təzyiqim aşağı olanda axçaxır kirəm. Təzyiqim yuxarı olanda qırmızı çaxır. Sonra görürəm ki, boğazım ağrıyır, onda da alaq kirəm. Qanım az olanda da kanyaq. Bəs su içmirsən? Yox, mən hələ heylə xəstəliyə tutulmamışam ki, su içim.